Hətta Naxçıvandan olan insanlar var ki, sənədsiz, sünədsiz qalıblar İstanbulun çöllərində. Onlara dövlət hər vətəndaş olaraq öz vətəndaşlarına sahib çıxıb, onlara sənəd verir, pasport verir, onlar ölkələrə gələ bilmirlər, Naxçıvana gələ bilmirlər, qalıblar onlarda. O da Bəyəq Əli bəy Süleymanı deyən kimi ki, onlar üçün xüsusi məktəblər açırlar İstanbulun padvallarında, İstanbulun zirzəmlərində və yaxud aparıb onları İrana aparır, sənəd üzrə İrana aparırlar, orada casuslar hazırlayırlar. İranın ölkəmizə olan açıq müdaxiləsindən sonra Azərbaycan hökuməti açıq şəkildə onlara cavab verdi. Bu sözləri Kanal 13-ün efirində çıxışı zaman jurnalist Teymur Ümünbəyli bildirib. Naxçıvandan olan insanlar var ki, sənədsiz qalıblar İstanbulda. Dövlət onlara sahib çıxıb sənəd vermir. İran bundan istifadə edib onlardan cəsus hazırlayır, deyə o əlavə edib. Hətta Naxçıvandan olan insanlar var ki, sənədsiz, sünədsiz qalıblar İstanbulun çöllərində, onlara dövlət hər vətəndaş olaraq öz vətəndaşlarına sahib çıxıb, onlara sənəd verir, pasport verir, onlar ölkələrə gələ bilmirlər, Naxçıvana gələ bilmirlər, qalıblar onlarda. O da Bəyəq Əli bəy Süleymanı deyən kimi ki, onlar üçün xüsusi məktəblər açırlar İstanbulun padvallarında, İstanbulun zirzəmlərində və yaxud aparıb onları İrana aparırlar, sənəd üzrə İrana aparırlar, orada casuslar hazırlayırlar. Və buna görə bu U dönüşü məsələsi bu məsələdir ki, Azərbaycan bugünləri görür ki, artıq İran tərəfdən buna təhlükə var. İran da Qarabağda, məsələn, 44 günlük savaşa qədər Azərbaycan bir söz demirdi ki, 44 günlük savaşda gördük, gəldi Zəngəzurda qabağını kəsdi İran əsgərləri. İran əsgərləri gəldi, bizim əsgərin qabağını kəsdi, az qalmışdı. İranla savaşçısı müəyyən danışdılar, zadlar, yumşalma filan belə söz-söhbət. Ondan sonra bizimkilər bir gün gecikmələr, onlar başqa yol seçdilər. Ondan sonra İranın əsgəri çəkildi geri. Və bundan sonra açıq-açığına ölkəmizə müdaxilə edəndən sonra bizimkilərə söz deməyə başladılar. Və nə yaxşı ki, Tayyip Erdoğan gəldi bir Araz-Araz xan arasına, mən bu şeiri dedi ondan sonra. Onlar gördülər ki, arazı ayırdılar, su ilə doldurdular. Onlar gördülər ki, hə, artıq bizim arxamızda, yəni biz tək deyil, bizim arxamızda Türkiyə dövləti durubdur və Türk dünyası durur və Türk dünyası güclənir. Ona görə indi bəzi bu qıcıqlandırıcı hərəkətlər edirlər. Ora əsgər göndərirlər, mən orada bu şeylə manevrlər keçirlər, sonra səfirlikdə adam öldürürlər, sonra Bakıdakı öz agentura sistemlərindən istifadə edirlər, Gürcüstandakı agentura sistemindən istifadə edirlər və belə-belə. O dönüşü buna görə yaranıb əslində ki, onların müdaxiləsindən sonra, onlar açıq müdaxilədən sonra Azərbaycan hökuməti də buna açıq cavab verməli oldu ki, bəs qardaş, sən məni basıb öldürməklə də öyle, mənim də bir, mən də dövlətə, mənim də haqqım var. Mənim də orada 35 milyon, 40 milyon soydaşlarım var və onlar vasitəsilə baskı edə bilərəm. İndi bilmirəm, daha indi mənim gördüyüm odur ki, orada bizim hələ o gücümüz yoxdur. Çünki insanlarımızla bizim hökumətimiz işləməyib. İşləmədiyi üçün də bizim o sepahın, ərteşin, dövlətin içində olan strukturlarımızla bağlı vaxtla işləmiş olsaydılar, indi İran da bu qədər buynuz qıcada bilməlidir. Kaş ki işləmiş olaydı, kaş ki o da bir dövlət sirri olaydı ki, biz bilməyəydik məsələləri. Bəlkə də var, bilmirəm.